bəziləri var ya, deyir ya Allah Muhammed ya Ali deyir o ikisini çıx Allahıdır. Cun Allahla yanaşı başqasını çağıra bilmərsən. Özü də Qurandan gətirir də. İndi gəl bunun qavağına cavab verəsən. Quran nə buyurur? Quran buyurur ki La tad'u ma'allahi ahada. Düz də deyir ha. Allahla yanaşı başqasını çağırmayın. Allahla yanaşı başqasını çağırmağa Allah qadağa qoyub sən deyirsən bəli. Niyə çağırırsan? Şiələr də tutuldu. Amma cavab deyirəm sizə. Tutulmuyor. Bizim dəlillimiz var. Quran ayəsi nə ilə izah olunur? Sən izah edə bilərsən? Adi bir alimdir. 50 ilə oxuyub öz başına biz yox. Quran ayəsi Quran ayəsi ilə izah olunur. Allah burada görsən bir sözü buyurub, açıqlamasını orada buyurur. İndi kimin elmi var, onu tutub oradan çıxartır o ayəni. Ola bilər də, insan oxusun, bir yerdən nəzərindən qaçıtsın bir sözü. Amma onun açıqlaması var onun. Allah burada buyurur ki, Allahla yanaşı başqasını çağırmayın. Orda nə buyurur? Buyurur, "La təbu ma'allahi ilahan aḫer." Allahla yanaşı başqa Allah çağırmayın. Orda deyir, başqa kimsəni çağırmayın, Allahla yanaşı. Burada deyir, Allahla yanaşı başqa Allah çağırmayın. Yəni çağıra bilərsiniz Allahdan başqasını, amma onu Allah bilmir. Çağırın. O da çağırırıq da, biri batır biri də görəsən çağırdı. Çağırmasın indi, Allah çağırsın. Batır məsələn gedib bir 100 metr dənizdə dərininə batır indi. O xilas edici qübəbələri başlayır, haraylıyım çağırmaqə. Çağırmasın, düzüş görmür. Biri batır məsələn çağırır. Biri görürsən ki, ağlayır, ay həkim, ay həkim çağırın həkim. Çağırırıq da biz. İndi həkimə Allah bilir, bir xilasçıarı Allah bilir. Yox. Allahı çağıran da onu Allah bilib çağırır. Amma Allahdan qeyrisin çağıran da Allah bilmirik. Yəni çağır, amma Allah bilmir. Kərbəla ziyarətinə gedənlər çox olub. Gedib gəlirlər. Kim gəlib deyir ki, getdim Kərbəlaya ibadət elədim, gəldim. Amma kim getdim Kərbəlanı ziyarət elədim, gəldim. Bunlar ibadətlə ziyarət, səhvsa getdim məşhed ziyarətini elədim gəldim demir ki getdim məşheddə Əli Əli ibn Musa Rızaya ibadət elədim gəldim ibadət Allahadır mən ziyarət eləmişəm mən ibadət eləmemişəm ki